Gəncədə dəm qazından zəhərlənmə hadisəsi baş verib. Doğru xəbər Azərbaycan Qafqaz İnfo İstinadən bildirir ki, hadisə şəhərin Atatürk prospektində yerləşən binaların birində qeydə alınıb. Belə ki, söz gedən ünvanda yaşayan ana və oğlu dəm qazından zəhərlənib. Qadın dünyasını dəyişib, övladı isə təcili xəstəxanaya çatdırılıb. Hadisə nəticəsində ölən qadının 1954-cü il təvəllüdlü Fərəzova Yeteri Davud qızı, xəstəxanaya yerləşdirilən şəxsin isə onun oğlu 1981-ci il təvəllüdlü Rufan Fərəzov olması müəyyən edilib. Baş vermiş faktla bağlı araşdırma işlərinə başlanılıb.